Sosial mediada Azərbaycan və Türkiyəyə qarşı təxribatçı yazıları ilə tanınan Amerikalı jurnalist Lindsey Snellin iki ölkənin vətəndaşlarından müxtəlif metodlarla məxfi məlumat toplamağa cəhd göstərdiyi məlum olub. Bu barədə DHA məlumat yayıb. Bildirilir ki, jurnalistin hədəf aldığı şəxslər arasında hərbçilər də var. Belə ki, onun sosial şəbəkə üzərindən hərbçilərə seksual xarakterli mesajlar göndərdiyi müəyyənləşib. Daha öncə Türkiyədə saxlanılaraq deportasiya edilən jurnalist Türkiyənin hərbi əməliyyatlarına və müdafiə sənayesinə aid bilgi toplamağa çalışdığı ortaya çıxıb. Bundan əlavə, o, sosial şəbəkə hesabları vasitəsilə Azərbaycanın hərbi qulluqçularını, habelə Türkiyənin xaricdə fəaliyyət göstərən hərbçilərini hədəf aldığı, onların yardımı ilə Türkiyənin əməliyyatları və hərbi imkanları ilə bağlı ətraflı məlumat almağa çalışdığı aydın olub. Snellin 2-ci Qarabağ müharibəsi zamanı da Türkiyə və Azərbaycana qarşı fəaliyyət göstərdiyi və bu kontekstdə müxtəlif addımlar atdığı, Ermənistanla əməkdaşlıq edərək Türkiyə əleyhinə nəşrlər hazırladığı müəyyən olunub. Qeyd edək ki, Amerikalı jurnalist sosial şəbəkədə PKK, YPG və FETÖ ilə təmasda olmaqla yanaşı, eyni zamanda FETÖ ilə əlaqəli nəşrin müəlliflərindən biridir. Arıçı sahilin Lerik Astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050 872 72 92 nömrəsi ilə əlaqə saxlaya bilərlər.